Salamlar herkese. Bugün size kristal muncuqlar barədə məlumat verəcəm. Hansı ki məndən çox soruşulur bu barədə. Gördüyünüz kimi burada 5 rəngli kristal muncuqlar almışam. 10 düzüm. Mən bunları hesablamışam. Hər düzümdə 88 ədəd muncuq vardır. Lakin bir dənəsində 89 ədəd muncuq vardır. Cəmi 881 ədəd. 10 düzüm hamısı birlikdə 881 ədəd muncuğumuz var. Bugün sizinlə həmçinin kanalımda gördüyünüz kristal muncuqdan hazırladığım kiçik krem rəngli çantanın hazırlanması üçün ilkin hazırlıq mərhələlərimizi göstərəcək. Bu şəkildə qaba açırıq, tökürük səliqəli formada. Bu kristal muncuqların millimetr ölçülərində soruşurdular. Mən sizə indi xətkeş vasitəsilə göstərəcəyəm. Videodan da görünürmü? 5 millimetr civarındadır bir muncuğun ölçüsü. Bizim çantaya istifadə edəcəyimiz muncuq sayı. Bizdə cəmi 881 ədəd muncuq var idi. Düzəldəcəyim çantaya isə 879 ədəd muncuq istifadə etmişəm. Bu formada səliqə ilə jilkalardan açıb bir qabın içinə hamısını tökürük. Daha sonra isə onu yumağa aparırıq. Görürsünüz necə parlaq və gözəl görünür. Bu çanta üçün bizə lazım olacaq muncuq sayı 879 ədəddir. Bunu necə hesabladığını siz də bilmək istəyirsinizsə kanalıma keçid edərək digər videomla tanış ola bilərsiniz. Siz də çantalarınızı düzəltməmişdən əvvəl istifadə edəcəyiniz muncuq sayını hesablaya bilərsiniz. Yaxşıca yuduqdan sonra bir dəsmal üzərində qurudurur. Təbii ki, belə yuduğumuz zaman ehtiyatlı olmalıyıq ki, yuma zamanı krantın altından kanalizasiyaya muncuq gedməsin. Çünki ölçüləri kiçikdir və hər an oradan keçib gedə bilər. Bunu edərkən diqqətli olun. Əgər bu gözəl muncuqdan düzəltdiyim çanta modelini görmək istəyirsinizsə, kanalıma keçid edərək short videoların içərisində həmin çanta modeli ilə tanış ola bilərsiniz. Həmçinin kanalımda gördüyünüz bu çanta modellərindən hər hansı birini əldə etmək istəyirsinizsə, kanalımın açıqlamalar hissəsində göstərdiyim Instagram səhifəmə keçid edərək direkt vasitəsilə mənimlə əlaqə saxlaya bilərsiniz. Tezliklə bu kristal muncuqdan hazırladığım çanta modelinin hazırlanma videosu da gələcək. Bunun üçün kanalıma abunə olmağı və zil işarəsini basmağı unutmayın. Videonu bəyəndinizsə, növbəti videolarda görüşənə dək.